buranı bağlayıram. Daha doğrusu out hissəsində routersa qayıdıram. Tamam, create user var. Create user var. Bəs bunu necə verify edə bilərəm? Yəni login olmaq istəyir tutaq ki. O zaman can burada bir dənə belə bir şey yazaq. Deyirəm ki, router.post login olanda da post sorğusu gəlməlidir. Burada da yazıram login. Hələ ki müvəqqəti bunu yoxlamaq üçün yazıram. Bunu yazandan sonra deyirəm ki, asynchron def login user. Bu da nə olacaq? Bizdən username daxil olmaq üçün e-mail və password istəyə bilərik sadəcə. O zaman burada bir dənə şema yaratmalıyam. Class validate login yazıram adına. Base modeldən miras alsın və username password da istəyə bilərəm, e-mail password da istəyə bilərəm. Gəlin e-mail password üzərindən gedək. Daha sonra bunu import edirəm. Və bu da data alacaq. Validate login modelimə uyğun olaraq. Data gələndən sonra nə etməliyəm? Verify eləməliyəm. Verify etmək üçün də, yəni mənim burada tutaq ki, parolum bu şəkildə gələcək. Buranı belə yazım. Deməli, mənim parolum bu şəkildə gələcək. Amma databazada da bir qəribə formada saxlanmışdı. Belə bir şey idi. Bunları, yəni bu hashlənmiş forma heç vaxt bu şəkilə qayıtmır. Amma mən parolu bu şəkildə yazanda bunu hashləyir və bununla yoxlayır. Yəni uyğundursa, eyni paroldursa true cavabı qaytarır. Bunun üçün utilsdə hashing.pythonda gəlib verify metodu yazmalıyam. Bir dənə də statik metod yazıram. Def bu dəfə verify deyirəm adına. Yəni yoxla, təsdiqlə. Birinci row password alsın string formada. Daha sonra hash password alsın. Bu da string formada olacaq. Daha sonra nə edəcəm? Deyirəm return elə pvd context.verify funksiyasından, metodundan istifadə edirəm. Bu birinci mənim parolumu istəyir, yəni forumdan, yəni Swagger'dən göndərilən parolu istəyir. Ona görə row passwordu daxil edirəm. Daha sonra hash istəyir, yəni database-də saxladığımızı istəyir. Burada hash password yazıram. Bu yoxlayacaq, əgər parol düzdürsə true cavab qaytaracaq. Və mən gəlib burada deyirəm ki, return elə. Neynəyək? Hash-i gəlin burada da import edək. Deyirəm from utils.hashing-dən import elə hash-i. Daha sonra gəlib burada deyirəm ki, verify bərabərdir. Hash üzərindən verify metodumu, öz yazdığım metodu çağırıram. Bir dənə row password istəyir. Row password olaraq data.passwordu daxil edə bilərəm. Bəs bir də hash password istəyir. Bu zaman mən useri tapmalıyam. Deyirəm ki, user bərabərdir. Useri necə taparam? User üzərindən get or none var idi. Burada nəyə görə filtrasiya aparmalıyam? Burada nə yazmışdıq biz? Şemada yazmışdıq email. Gəlib deyirəm ki, user üzərindən email bərabər olsun data.email. Yəni data.email nədir? Buradan gələn email. Yəni baxın, bu request-dən gələn email yoxla. Bunu da gəlin values operatorundan yazaq. Bu şəkildə varsa userə təyin eləyəcək, yoxdursa none təyin eləyəcək, bura girməyəcək. Varsa da user kimi içəridə istifadə edə bilərəm. O zaman verify da burada yoxlaya bilərəm. Yoxdursa return eləyərəm false. Hələ ki belə qalsın. Ya da gəlin belə eləyək. Error. Burada false yazıram bu şəkildə. Əgər user varsa, o zaman verify bərabərdir. Burada data.passworddan sonra da user.passwordu bura daxil edərəm. Daha sonra burada da return edərəm verify. Yəni true-dursa true, ya false-dursa false. Yəni bunu müvəqqəti yazdım. Bunu daha da təkmilləşdirəsiyik. Gəlin yoxlayaq. Refresh atıram. Buranı bağlayıram. Baxın, burada out login var. Kliklədim buna. Try out deyirəm. Baxın, email və password istəyir. Email olaraq mushfiq@gmail.com yazıram. Parol olaraq da öz parolunu yazıram. Kopyaladım bunu, bəlkə lazım oldu. Execute edirəm. Internal server error qaytarır. Baxaq. Burada user axtarıramsa await eləməliyəm təbii ki. Yenidən execute edirəm. Baxın, true qaytarır. Yəni mən verify eləyə bilirəm, buradan yazdım. Məsələn, bunu silsəm, execute eləsəm, baxın, false qaytarır. Yəni deyir, parol səhvdir. Yaxşı, mən burada emaili səhv yazsam, amma parolu düz yazıram. Execute edirəm.
Baxın error. Yəni belə bir e-maildə user yoxdur. Və bu cür bir klass yazdım. Statik metodlardan ibarət idi. Yəni bu klassın üzərindən birbaşa bura əl çatırdı. Daha sonra bu da nə edirdi? Parolu hashləyirdi ya da ki verify eləyirdi, bizə bir cavab qaytarırdı. Ümid edirəm ki, mən bu videoda sizə nə isə izah edə bildim. Bu video bu qədər olsun. Növbəti videoda sizi gözləyirəm. Kanala dəstək olmağı unutmasanız sevinərəm.